Tanrı korusun. Özündən bahadır, qədir bilənə, anlasa duyu tək, anlasa insan. Ona ilahidən pay kimi gələn bir ulu müqəddəs Allahdır vicdan. Biz necə gəlirik, necə həyata? Qoy desin aləmin müdrik ulusu, daha qorxuludur qoca dünyada, Tanrı qorxusundan vicdan qorxusu. Unutmaz yaxşını, itirməz haqqı, vicdanla gələnlər vicdanla yaşar, haqqı quyruğuna bağlarına haqqın, vicdansız vicdanla deyər, danışar. Halala haramlıq qatır görürsən, əl yetə biləndən əlini çəkir, görsə ki, umulmaz dərddən ölürsən, o dərdin yanına bir dərd də əkir. Elə acdı gözü, doymuyor nəfsi, qəlbi sinəsindən öndə yürür, söz alır bağrının düyün nəfəsi, min dona, min şala tülə bürünür. Aydınlıq axtarma, zülmət gecə var, ölüm naləsinə baxan kim idi? İndi gözlərindən yaxsa da xumar, sənin yaşamağın ölüm kimidir? Biz necə gəlirik, necə həyata? Qoy desin aləmin müdrik ulusu, daha qorxuludur qoca dünyada, Tanrı qorxusunla vicdan qorxusu. İstəyim yol gedir. Ahımdan nur içib yol gedirəm mən. Dərddə gözlərimin aydınlığına, keçib qəm mülkündən, möhnət içindən, istəyim yol gedir bahar çağına. Amma təali yazım məndən giləyli, ümid narahatdır, qismət narazı, düşübdür gözümdən ilahi leyli, inadım dan sökür min ildə azı. Bu bahar gül səpir yuxularıma, mənə əzab verir bugünkü dünyam, çəkilmə diləyim sim tək tarıma, xumar mərəhlərin gözündə ayam. Fikrimin üstünə şəfəq süzülür, görürəm bu şəfəq zülməz şəfəqi, xoş keçən bu anım, günüm üzülür, dünyanın gözünə görünmür fərqi. Əsəblər canımı dişinə çəkir, qaryan həyat da yoluna düşmür, pislik yaxşılığı çinə çəkir, xeyir də xeyrindən küsür görünmür. Ahımdan nur içib yol çəkirəm mən, dərddə gözlərimin aydınlığına, keçib qəm mülkündən, möhnət içindən, istəyim yol gedir bahar çağıran.